Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda qəbiristanlıqda biabırçılıq Azərbaycanda mərhumun qəbrini ziyarət edən yaxınlarının başına qəribə hadisə gəlib. Mərhumun yaxınları onun qəbrinin üzərinə ehsan üçün nəzərdə tutulan azuqəni qoyub. Qəbrin yaxınlığındaca bu fürsəti gözləyən bir qrup şəxs həmin an ehsana hücum ediblər. Bu an vəfat etmişin yaxınları tərəfindən lentə alınıb.